Verilişin baş sponsoru Alman brandi Bosch. Verilişin sponsoru Coca-Cola. Salam değerli dostlar ve məni daimi izleyenler, yine de evinizde hazırlayabileceğiniz asan, tez ve lezzetli reseptleri paylaşmak için sizinleyim. Ənənəvi olarak sizler için çok güzel bir menü hazırlamışam. Ve günün ilk yemeği asan bir soyuq əyanaltı tərəvəzli tarator. Ardıyca dadına doyamayacağınız çiftlik kebabı. Yanında garnir olarak tərnaneli bulgur aşı. Ve sonunda Osmanlı saray mətbəxinin lezzetli keşkül şiriniyatı. Hə, hazırsanız, gəlin yaxın oturun, başlayaq. Dostlar, ənənəvi olarak başlayacak şiriniyyatdan, ama şiriniyyatdan başlamadan önce ətimizi qoyaq, bişsin. Burada mal ətimiz var, 800 gram. Bunu qoyaq düdüklü qazanımıza. Düdüklü qazan dəfələrlə dediyim kimi, yəni çox gözəl bir şirir əti. Yəni, əgər ki siz əti 2-3 saat qaynadacaqsınızsa, yəni təxminən 45 dəqiqə 1 saada bişən ətdir bu. Bu cür, yəni köməkli göstərir bizim qazanımızın ətin bişməyinə. Onun üçün, yəni heç vaxt itirmədən ətimizi qoyuruq qazana. Elbette ki, ədviyatı vuracaqsınızsa ədviyat vurun. Mən suyunu doldururum. Ətin üstünə biraz çıxacaq qədər su dolduracağım və bir neçə dənə dəfnə yarpağı. Mal əti götürdüm. Bir balaca yağlı bir ət götürdüm. Bunu qoyuram ocağımıza. Gür bir alovda. Və üzərini bağlayırıq. Bu şəkildə qoyuruq ilk öncə ikiyə ki burada bizim ətimiz yavaş-yavaş qaynara düşsün. Qaynara düşdükdən sonra vam alovu alacaq və orada ətimiz yavaş-yavaş bişəcək. Artıq bununla bir işimiz qalmadı. Gördüyümüz kimi ədviyyatlardan sadəcə olaraq dəfnə yarpağı vurdum ki, o mənə kifayət edəcək. Daha sonra əti ləzzətləndirəcəm. Və sıra gəldi çatdı, qeyd etdiyim kimi Osmanlı saray mətbəxinin keşkül şiriniyyatına. Və bunun üçün nə lazımdır bizə? Ərzaqlar lazımdır. Ərzaqlar artıq yanımdadır. İlk öncə yumurtanın sarısını əlavə edirəm. Bir balaca süd. Yəni burada toplam olaraq 1 litre süd var. Hamısını istifadə edəcəm. Amma ilk öncə qarışdırmaq üçün südün bir hissəsini boşaldıram qazanımıza. Ki qarışdırmaq rahat olsun. Düyü unu var burada. Bir yemək qaşığı. Bunu əlavə edirik qabımıza. Nişasta var burada. Qarğıdal nişastası. 2 qaşıq. 2 yemək qaşığı. Bunu da əlavə elədik. Şəkər vanilim var 2 paket. Bunu da əlavə edirəm qabıma. Və bir dolu stəkan şəkər tozu. Bunu da əlavə edirik. Və əlbəttə ki, əgər ədviyyatla ləzzətləndirmək istəyirsinizsə, mən muskat cevizi ilə ləzzətləndirəcəm. Bir balaca da rəng vermək üçün sarı kök vuracağam. Amma siz zəfərandan da istifadə edə bilərsiniz. Fərqli ləzzətləndirmək üçün ərzaqlardan istifadə edə bilərsiniz. Məncə muskat cevizi inanılmaz gözəl yaraşacaq buna. 4-də 1 hissəsi məncə tam olaraq kifayət edəcək. Çünki bilirsiniz ki, muskat cevizin ətri çox yəni sərtdir. Onun üçün yəni tam da 4-də 1 hissəsi yerinə yetirəcək öz işini. Yavaş-yavaş biraz da süd əlavə eləyərək bu qarışımımızı qarışdırırıq. Bütün ərzaqlar içində əriyəcək şəkildə qarışdırdıq. Əlbəttə ki, hər daim vurğulayıram, əgər ki, südlü şiriniyyat hazırlayırsınız, bir çimdik duz lazımdır ki, bütün bu ləzzətləri qüvvətli eləsin və gözəl eləsin. Və əlbəttə ki, qeyd etdiyim kimi bir balca rəng vermək istəyirsinizsə, tam qaşığın ucunda sarı kök. Sarı kökü də bu qədər kifayət eləyəcək. Bilirsiniz ki, həm faydalıdır, əgər çox sevirsinizsə, bir balca da çox əlavə eləyə bilərsiniz. Xüsusi bir rəng qatacaq bizim şiriniyyatımıza və yavaş-yavaş digər südü də əlavə edirəm bu qarışımın içinə və birlikdə qarışdırıram. Müzik
Artık istediğimiz kimi karıştırdık. Sıra geldi çatdı bu kazanımızı ocağa almağa. Ocağa alırıq da altını açırıq. Burada gür alova aldıqdan sonra bir çay stəkanı, armudu stəkan badem tozu var. Bunu əlavə edirik. Və bir eyni qaydada armudu stəkan Hindistan cevizi var. Bunu da əlavə edirik qabımıza və gözəl bir şəkildə yenə də qarışdırırıq bütün bu qarışımı. Blenderin müsbət cəhətlərindən də biri odur ki, həqiqətən də çox rahatdır. İstədiyin dərəcədə qarışdırmaq üçün sürətləri var və bu sürətlər həqiqətən insanın çox yardımına gəlir. Məsələn, əgər ki, qarışım çox durudursa və dağılmasını istəmirsənsə, alırsan qısa sürətə və gözəl bir şəkildə qarışdırırsan. Əgər ki, qatıdırsa, əlbəttə ki, sürətini az çoxaldaraq istədiyin dərəcədə qatışdıra bilirsən o qatılığı da. Həqiqətən mükəmməl bir şeydir. Gördüyünüz kimi emal qazandan istifadə edirəm, yəni cızılmayan qazandan istifadə edirəm. Siz də evinizdə əgər hazırladığınız zaman belə bir şirniyyat, yəni mikserlə və yaxud da əl çırpıcısı ilə qarışdıracaqsınızsa, çalışın cızılmayan qazandan istifadə edin ki, yəni mənim kimi, ya döküm olsun, ya da bu cür emal olsun. Qarışdıra-qarışdıra, yəni heç bir dənəci qalmasın çalışıram içində və xüsusən də isti, yayıla-yayıla bizim qarışımız əlbəttə ki, qatılaşır. Watt'lık gücə malik olan Bosch Ergomix El Blender'ı sürüşməyə yumuşaq tutacağı və ergonomik dizaynı ilə birlikdə maksimum sürət, rahatlıq və təhlükəsizlik təqdim edir. Mükəmməl qarışım üçün nəzərdə tutulan 12 sürət parametri və turbo funksiyası sayəsində ən bək məhsulları belə rahatlıqla öyüdüb həll etmək onun üçün olduqca asan işdir. Sizə isə mətbəxtə bir nömrəli köməkçinizin işindən və hazırladığınız təmlardan zövq almaq qalır. Bosch blenderlarını elə indi boschhome.com saytına keçid edərək və ya rəsmi distribütorlardan da əldə edə bilərsiniz. Həyatı Bosch kimi yaşa. Tam da istədiyim qatılığı alındırdım. Sıra gəldi çatdı, uyğun bir çömçə götürüb bu qazanımızı yanımıza qoyaq. Bu cür burada dursun, əlbəttə ki, bir balaca soyusun. Və bunlara uyğun qab seçək. Biri əlbəttə ki, biraz böyük olacaq, digərləri bu cür. İstədiyiniz əslində qaba yerləşdirə bilərsiniz. Daha sonra göndərəcək bunu soyuducuya ki, orada bir balaca özünü tutsun. Bu arada keşkül nə olduğunu çox insan bilməyə bilər. Yəni Osmanlı mətbəxin vurguladığım kimi ən tanınan şirinyatlardan biridir. Və çeşidli-çeşidli hekayələri var. Yəni hekayələrdən biri odur ki, yəni keşkülü fukara deyirlər. Yəni fukara kasıblar deməkdir. Yəni ərəb dilindən gələn mənşəy, ərəb dilindən gələn bir sözdür. Yəni kasıbların hazırladığı şirinyat növü daşıyır əslində. Gördüyünüz kimi çox ərzaq da gedmir, amma çox ləzzətli şirinyatdır deyə bilərəm. Bu cür bir qaba təxminən bir 3 dolu çömçə göndəririk. Və belə bir qablara da yetəcək qədər doldururuq. Heç nə olmaz. Əgər mənim kimi bu cür kənarlara dağıldısa, problem deyil. Siz daha sonra silə bilərsiniz. Bir yardımcı bez vasitəsi ilə silib düzəldə bilərsiniz. Və sıra gəldi çatdı bu gözəllikləri soyuducuya göndərməyə. Şirinyatımız hazırdır. Sıra gəldi çatdı soyuq qəlyan altıya. Qeyd etdiyim kimi tərəvəzli tarator olacaq. Və artıq tavamız hazırdır. Tərəvəzlərimiz qaba çoxdan və kökdən soğan və sarımsağından ibarət olacaq. Bu cür gözəl bir tarator hazırlayacaq. Əlbəttə ki, kökləri ilk öncə soyuruq. Tarator ən sevdiyim
meze diyebilirsiniz, soyu galyanaltı diyebilirsiniz. En çok sevdiğim yemeklerden biridir. Çünkü ümumiyyətlə qatıqlı yemekleri, süzme qatıqlı yemekleri çok sevirəm. Xüsusən də yemeğin yanında, ona yaraşacak yemeğin yanında çok güzel olur. Ve bugün çiftlik kebabı hazırlayacağım ki, onun da yanında bu cür bir tarator tam yerine düşecek. Onun için bu cür ərzaqlardan istifadə edirəm. Siz təbii ki, mövsümünə görə ərzaqları da dəyişdirə bilərsiniz. İlk önce bunları güzel bir şekilde hazırlayaq. Sıra geldi, çatdı. Tavanın altını açıb, gür alova getirmeyi. Elbette ki, kereyağı olmazsa olmazıdır taratorun. Ve bunun için böyle bir büyük bir parça kereyağı erisin. Ve xüsusən de zeytinyağı, bitki yağı da istifadə edeceğim ki, həm ləzzətli olsun, həm də kereyağımız yanmasın. Bunu da əlavə elədik. Kereyağımız və zeytinyağımız burada əriyib, isinənə qədər ərzaqları sürkəçdən keçirə bilərik ilk öncə. Əlbəttə ki, başlayaq kökdən. Yəni, istənən gözdən istifadə edə bilərsiniz, istər böyük, istər balaca. Mən xüsusən də ağza gələcək şəkildə sevdiyim üçün böyük gözdən istifadə edəcəm. Yəni, bu şəkildə kökləri sürkəçdən keçirəcəm. Kökləri sürkəçdən keçirdik, artıq kereyağımız da ərməyə başladı. Biz də ilk neyini? Soğanı bu şəkildə doğrayaq. Ağza dişə gələcək şəkildə. Və soğanları artıq tavaya göndərmənin vaxtı gəldi, çatdı. Kereyağımız da əridi, zeytinyağımız da istədiyimiz kimi kereyağın içində qarışdı. Bu şəkildə bir köməkçi qaşıq götürürük və soğanlarımızı burada yavaş-yavaş tərlədirik. Yəni, rəngini dəyişdirməsin, ilk öncə tam-tamına ölsün soğanlar. Bunlar burada həcmdə azalıb tərləyənə qədər altını azaltdım, gür eləmək istəmirəm, çünki hələ ki rəngini dəyişməsini istəmirəm. Kökləri keçirtdiyi gördüyünüz kimi sürkəçdən və sıra gəldi çatdı kabaka. Kabaçokları da bu şəkildə yenə də sürkəçdən keçirirəm. Əslində istədiyiniz tərəvəzlərdən istifadə edərsiniz, balıncan istifadə edə bilərsiniz, kartof istifadə edə bilərsiniz bu cür bir yeməkdə. Çox sevdiyim tarator, çox sevdiyim yeməklərdən biridir, yenə də söylədim dediyim kimi. Yəni uşaqları ümumiyyətlə bilirsiniz ki, çox faydalıdır. Xüsusən də sarımsağı iki şəkildə istifadə edəcəm içinə. Həm təzə şəkildə, həm də qızarmış şəkildə. Bilirsiniz ki, sarımsağın nə qədər çox faydası var. Həm doğal antibiotikdir, sayılır. Həm də əlbəttə ki, insanın vücudunda onun da lazım olmayan bakteriyaları öldürür. Və əlbəttə ki, bağışıqlığı, yəni insanın vücud dirəncini artırır. Yəni faydasını say-say bitməz. Bilirsiniz ki, sarımsağın çox geç bayatlama xüsusiyyəti var. Yəni, bayatlar mı? Əlbəttə ki, bayat olar sarımsaq. Amma çox geç xarab olar sarımsağımız. Yəni, rəngi xüsusən də qəhvə rənginə dönür və sulanır. Amma bilirsiniz ki, sarımsağı ümumiyyətlə saxlama qaydaları, xüsusiyyətləri var. Əgər istifadə eləməyəcəksinizsə, əlbəttə ki, quru ortamda artı 5, artı 6 dərəcədə saxlasaz, yəni müsbət 6, müsbət 5 dərəcədə saxlasaz, qabıqlı bir şəkildə, uzun müddət qalacaq və sarımsağı xüsusən də Asiya ölkələrində fermentasiya deyilən bir növ var. Yəni onu uzun müddətdə bəlli bir dərəcədə tuturlar və sarımsaq öz rəngini dəyişdirir, yəni qara rəngdə olur. Yəni bilmirəm, əgər sizdən görənlər var mı ya yox mu, xüsusən də dünya mətbəxində çox yayılıb qara sarımsaq və çox da istifadə olunur. Çox da faydalıdır bu arada. Əgər ki hələ bilmirsinizsə qara sarımsağın nə olduğunu, yəni araşdırın, baxın, çox ləzzətlidir və çox da faydalıdır. Artıq soğanlarımız istədiyimiz kimi döndü, rəngini istədiyim kimi alındırmaq üçün tavanın altını gür alova aldım.
Və yavaş yavaş istəyirəm bir balaca qəhvəyi rəngi dönsün soranlar ki, şəkərini buraxmağa başlasın. Bu arada bunlar burada qovrulana qədər 2 diş sarımsaqdan istifadə edəcəm. Bir dişini qovuracam. Digər dişini isə sürtkəçdən keçirəcəm təzə-təzə. Sarımsaqlarımızı da yağımıza bıraxdıq. Bunlar burada qovrulsun, soğanla birlikdə bir balaca rəngini dəyişdirsin. Görürsünüz, rəng yavaş-yavaş qızıla doğru dönür. Tam da istədiyim budur. O da o deməkdir ki, kökün vaxtı gəldi, çatdı. Kökləri də göndəririk bu qarışımın yanına. Ki, həm tavanın dərəcəsi düşəcək, köklər bilirsiniz ki, soyuqdur hal-hazırda. Yəni, tavada olan dərəcədən artıq soyuqdur dərəcəsi və burada bişmə prosesi yavaş-yavaş dayanır və yavaş-yavaş köklər o istisini canına, o tavanın istisini canına alaraq soğanları da bişmə prosesini dayandırır. Tam da istədiyim də budur. Köklər bir balaca isinsin, tavanın istisini alsın, bir balaca həcmdə də azalsın. Daha sonra əlbəttə ki, sıra gələcək çatacaq qabıçoka. Qeyd etdiyim kimi, çox asan əslində və çox da faydalı. Salat deyə bilərsiniz, soyuq qəlyanaltı deyə bilərsiniz, soyuq məzə deyə bilərsiniz, çox faydalıdır. Bu arada sarımsaqlı qatıqdan istifadə edəcəyik. Onun üçün buradakı ərzaqlarımız bişənə qədər xırda bir gözdən bir ədəd, yəni bir diş sarımsağı da keçirdək qatığımızın içinə. Xüsusən gördüyünüz kimi xırda gözdən keçirirəm ki, sarımsağın bütün suyu çıxsın və çox gözəl olsun. Sarımsağı da sürtkəçdən keçirtdik. Burada dursun hələlik, bizi gözləsin. Ta biz digər ərzaqları bişirənə qədər. Artıq kök də öz rəngini dəyişdirdi, gördüyünüz kimi yavaş-yavaş qızıl rəngə doğru dönür. Tam bişmə rəngi alır kök. Çox bişməsini və öldürməsini, vitaminlarını öldürməsini istəmirəm. Onun üçün sıra gəldi, çatdı qabaçoka. Qabaçokları da göndərirəm kökün yanına ki, burada hamısı bir yerdə qızarsın. Yavaş-yavaş ərzaqlar artıq əriməyə başladı həcmdə. Mən də istəyirəm buna bir balıcı sululuq qatım. Bunun üçün də ilk öncə ədviyyatları buraq. Əlbəttə ki, duzunu, 3 çimlik duz, təxminən bir qaşıq ucunda qarabibər, bilirsiniz ki, ədviyyatların içində qarabibəri çox sevirəm, bir balaca bol elədim. Acılıq vermək istəsəz, əlbəttə ki, acı bibərdən də istifadə edə bilərsiniz. Mən bir balaca şirinlik vermək istəyirəm, onun üçün belə bir portağalım vardı soyuducuda. Bir portağalın suyunu da bir başa sıxacam bunun içinə ki, həm sulu olsun, həm dadı da ləzzətli, gözəl olsun. Əgər turşuluq vermək istəsəz, əlbəttə ki, limon suyundan da istifadə edə bilərsiniz. Bu cür portağal suyu xüsusi bir ləzzət qatacaq bizim taratorumuza. Və əlbəttə ki, fayda. Portağal suyunu da qarışdırdıqdan sonra bu gözəllikləri qarışdırırıq ki, ədviyyat da qarışsın. Tərəvəzlərimiz də qarışsın. Bu aşamada dadına baxa bilərsiniz. Mən dadından əminəm, belə bir qab götürürəm. Bu gözəlliyi boşaldıram qabın içinə. Bir balaca soyusun. Otaq temperaturuna gəlsin, çıxsın ki, qatığımız içinə girdiyi zaman, yəni su salmasın. Onun üçün bir balaca bu şəkildə köməkçi qaşıq vasitəsilə qarışdırın ki, içindəki olan o isti dərhal çıxsın. Gördüyünüz kimi həm ərzaqlar diri qaldı, tam da sevdiyim kimi oldu. Ərzaqlar dişə gələcək şəkildə tam da ölməmiş və içindəki vitaminlar da öz xüsusiyyətlərini qoruyub saxladı. Biraz istini canından çıxartdıq və sıra gəldi, çatdı süzmə qatığı bunun içinə əlavə eləməyə. Əlbəttə ki, sarımsaqlı süzmə qatığı. Təxminən bir
5-6 dolu yemeği kaşığı bence tam yerine düşer. Ve bu güzelliği bu şekilde güzel güzel karıştırırız. Of of of. Rengin güzelliğine bakın. Bunu da güzel bir şekilde karıştırdıktan sonra gördüğünüz gibi artık tam karışım alındı. Bunu da gönderiyoruz soyucuya ki orada tutsun özünü. Ta biz sonuncu yemeğimizi hazırlayana kadar. Şirinyatımız da hazır, taratorumuz da hazır. Sıra geldi çatı ana yemeğimize. Qeyd etdiyim kimi sonuncu yemeği olacak ama elbette ki yanında garnir olacak. Tavamızı koyduk ocağa, altını açaq. Ətimiz de artık pişdi. Qeyd etdiyim kimi qapağını da açdım. Burada yavaş yavaş soyuyor. Bilirsiniz ki düdüklü qazanın qapağını açmaq bir balaca uzun məsələdir. Açmaq lazımdır ki tam olarak buharı çıxsın ki içindeki hava kalmasın. Daha sonra açırsınız ki özünüzü yandırmayasınız. Belə bir kartof götürdüm dostlar. Kartofumuzu ilk önce kub şeklinde doğrayaq. Bir adet kartof tam olarak yeterli olacak. Bu şekilde doğrayırıq. Çok hırda olmayacak şekilde, iri olmayacak şekilde orta ölçülerde kublar doğrayırıq. Kartofumuzu soyduk, kartofu koyuruq kenara, burada dursun. Biz de artık yağımızı isinmiş qazanımıza əlavə eləyək. Burada yavaş yavaş yağımız isinənə qədər biz de badımcan doğramağına keçə bilərik. Badımcanları bu şəkildə doğrayırıq dostlar ki qabığı, qalın qabığı bizə rahatsızlıq verməsin. Mövsümünə görə badımcanlar dəyişir bilirsiniz. Yani bu badımcan bir balaca qalın qabıq oldu. Onun için, yani qabığı bir balaca inceltmek için bu metoddan istifadə edirik. Biraz inceldirik. Bu şekilde yine de badımcanları kub şeklinde doğrayırıq. Böyle bir qab koydum yanıma. Bunun için elbette ki su ve duz əlavə eləyəcək ki, badımcanların acılığı çıxsın. Bol badımcanlı bir çiftlik kebabı olacak. Bunun için de su əlavə eləyək. Qeyd etdiyim kimi duz da bıraq. Tavamız artık istediğim kimi isindi. Duzu bir balaca bol eləyirəm ki, badımcanlarım həm duzu sevən də bilirsiniz, həm də içindeki acılığı biz diğer işlemleri görənə qədər çıxsın. Badımcanlar da burada dursun kartofların yanında. Biz de tavanın altını bir balaca azaldıq və kökün doğramağına keçə bilərik. Fərqli-fərqli tərəvəzlərdən istifadə edə bilərsiniz dostlar. Yani bilirsiniz ki, çiftlik kebabı, yani ferma kebabı deməkdir. Yani fermada nə varsa, nə çıxırsa, o ərzaqlardan istifadə edə bilərsiniz. Onun üçün, yani biz bugün kökdən, kartofdan və badımcandan istifadə edəcəyik. Və əlbəttə ki, köklə kartof biraz geç pişəndi. Onun üçün ilk öncə onları kub doğrayaraq, qızğın yağa atmaq lazımdır. Qızğın yağa kökləri bıraxdıq. Ardınca kartoflar da qızğın yağa girəcəyi üçün suyunu süzmək lazımdır ki, su yağa girəndə fışqırmasın, yəni üzərimizi yandırmayaq. Bunları qəşəngcənə süzürük. Bu şəkildə suyunu və köklər burada qızarana qədər biz də sarımsaqları doğrayaq. Bol tərəvəzli
çok güzel bir yemeği alınacak. Ana etinden, kuzu etinden istifade edebilirsiniz. Ette tam olarak serbestsiz. İstediğiniz etten istifade edebilirsiniz. Ama sizi inandırırım ki çok lezzetli yemeğiydi. Ve xüsusen de bulgur aşının yanında çok yaraşır. Sarımsaqları da əlavə elədiyi. Soğan istifadə eləməyəcəm mən bugün bu yeməkdə. Sadəcə olaraq gördüyünüz ərzaqlardan istifadə eləyəcəm. Tərəvəzlərdən istifadə eləyəcəm. Daha kartofu da eyni qaydada tavamıza bıraxdıq. Qızğın bir yağda qızardırıq. Niyə görə ilk öncə bu ərzaqları qızartdıq? Bilirsiniz ki, ərzaqlar gec pişir. Yəni kartof və kök geç pişen ərzaqlardır. Onun için ilk önce bu ərzaqları bir balaca qızardaq. Daha sonra badımcanı ayrıca bir tavada qızardacağıq. Yani bu ərzaqlardan ayrı bir şekilde qızardacağıq. Ama bu ərzaqları ətlə birlikte qızardacağıq ki, həm bu ərzaqlar pişsin və daha sonra önceden isidilmiş sobaya göndereceğim bütün ərzaqları. Bunun için de böyle bir qab götürdüm ki, bu qab tam da istediğim qablardan biridir və biberler ve pomidorlar gördüğünüz gibi salxımda olan pomidorlar var, biberler var. Bu biberleri daha sonra əlavə edəcəyik. Hələ vaxtı deyil. Hələ ki bizim bu qarışımımızı biz burada yavaş yavaş qarışdıraq ki istədiyimiz dərəcədə qızardaq bunu. Xüsusən də ocaq bu yeməkdə çox önəmlidir. Yəni gür alovda ərzaqlar bişməsini istəmirəm, qızarmasını istəyirəm. Boş ocaq minimal səylə mükəmməl nəticələr əldə etmək üçün hazırlanmışdır. Yemek pişirmeni sürətləndirmək üçün seçiminizdən asılı olarak ocaqlar 4 və 5 gözdən ibarətdir. Ehtiyaclarınıza uyğun olarak fərqli ölçülərə malik bu ocaqlar istənilən mətbəxə uyğundur. Tənzimlənən iki növ alovu sayəsində istər əsas yeməkləri, istərsə də incə desertləri asanlıqla bişirin. Güclü alov sayəsində milli mətbəximizin doyumlu yeməklərini, zəif alovda isə şokolad və sosları yandırmadan hazırlayın. Boş ocaqlarını elə indi boşqum.com saytını keçərək və rəsmi distributorlardan da əldə edə bilərsiniz. Həyatı boş kimi yaşa. Yeməyimiz burada qızarana qədər bir balaca ləzzət vermək üçün əlbəttə ki, kərəyağı əlavə edeyim yeməyimizə. Ki bilirsiniz ki, kərəyağı xüsusi bizim mətbəximizdə önəmi var. Yəni, fransızları deyirlər, amma məncə azərbaycanlılar qədər kərəyağı istifadə edən yoxdur ki, biz çox sevirik, bütün yeməklərdə həmən-həmən istifadə edirik. Amma əlbəttə ki, dəyərində eləmək lazımdır. Hər bir şeyin çox həm zərərlidir, həm də ki, bütün ləzzəti qaçırır. Onun üçün tam kıvamında demişkən, istifadə eləmək lazımdır. Ki, ərzaqlar görürsünüz, tam da istədiyim kimi sarımsaqlar yavaş-yavaş qızarır. Kərəyağımız da işin içinə girdi və xüsusi bir ləzzət qatacaq bizim yeməyimizə. Və əlbəttə ki, ədviyyatları vaxtı gəldi, çatdı. Bir balaca duz əlavə eləyək. Biraz qarabibər. Hətta qarabibəri mərdanədən əlavə eləsək daha məntiqli olar. Ki bir balaca diri qalsın içində, toz deyil. Biraz dişə gəlsin. Ümumiyyətlə, ət yeməklərində çox sevirəm mən. Qarabibər hiss olunanda. Bu yeməkdə önəmli olan nədir? Bütün ərzaqları zamanında bişirib qabımıza yerləşdirmək ki, heç bir ərzaq dağılmasın, bütün bir şəkildə qalsın. Bu arada qabımı da çox sevirəm. Gördüyünüz kimi köhnə qablardandır. Yəni ümumiyyətlə mənim məni tanıyanlar əlbəttə ki bilir. Restoranıma gələnlər bilirlər ki, mən restoranda da köhnə qablardan istifadə edirəm. Yəni Azərbaycanın qədim qablarından, bizim o tarixi istifadə etdiyimiz qablardan bilirsiniz ki, Sovetlər Birliyində bir neçə dənə fabrika vardı, hansı ki bu qabları istehsal edirdi və hər bir Sovet ölkəsi üçün fərqli-fərqli onlara məxsus olan ornamentlardan istifadə olunurdu. Əlbəttə ki, Azərbaycan üçün buta və bu kimi qabları da mən çox istifadə etməyi çox sevirəm və əlbəttə ki, mətbəximdə də bulundururam. Xüsusən bunun kimi köhnə qabı, məsələn, boyası getsə də qabın gözəlliyi amma əlbəttə ki, özünü büruzə verir və göstərir. Onun üçün məncə bu qabları atmayın. İstifadə eləyin, xüsusən də indi insanlar dəyərini bilməyə başladı. Çünki köhnədən insanlar o qədər də dəyər önəm vermirdilər. Amma indi məsələn bit bazarı deyirlər də. Bit bazarına getdiyiniz zaman, köhnə əşya bazarına getdiyiniz zaman bu qabların nə qədər dəyərli olduğunu orada görə bilərsiniz. Artıq badımcanlarımızı da acılığı çıxdı. Badımcanlarımızı da yavaş-yavaş süzək ki, tam olaraq suyu çıxsın. Yenə də belə bir süzgəcədən istifadə edirəm. Kartofları, kökü, sarımsağı qızardana qədər badımcanlar da orada öz növbəsini gözləsin.
Görürsünüz artık kartof da tam istediğim kimi oldu, sıra geldi çatdı. Ətimizi əlavə eləməyə. Ətimizi də bu cür bir qaşıqla öncədən bişirdiyimiz əti də, burada dana əti vardı, düdüklü təncərədə bişirmişdi. Dəfnə yarpağı ilə birlikdə əlavə edirik qabımıza. Verilişi bırakanlar için de qeyd edeyim ki, ete heç bir ədviyyat vurmadım. Sadece olarak dəfnə yarpağı vurdum, duzunu, istiyotunu vurmadım ki gözel bişsin. Gözelliği bu şekilde çeviririk. Bir bağlıca bulyonundan da əlavə edeyim elbette ki. Ve daha sonra bu etin bulyonu şorbalarda da istifadə edə bilərik. Çok lezzetli olacak. Biraz bulyonunu da əlavə elədi və sıra gəldi çatdı tomat əzməsinə. Tomat əzməsi bir qaşıq yetərli olacaq. Bunu da dolu qaşıq əlbəttə ki, bunu da əlavə edirəm yeməyimizə və gözəl bir şəkildə qarışdırırıq və yenə də gür alovda qovururuq. Gördüyünüz kimi tomat əzməsi artık yağını da bıraktı. Tam da ocaqdan almağın vaxtıdır. Bunu alırıq ocağa, tavamıza yerleştiririk. Qeyd etdiyim qabımıza yerleştiririk. Bu cür hər bir yerə yayılacaq şəkildə. Və yenə də tavamızı gətiririk ocağa. Bol yağ vururuq. Bilirsiniz ki, badımcanlar ümumiyyətlə bol yağda qızardılar. Və yaxud da açıq alovda qızardılar. O zaman badımcanlar bambaşqa ləzzətli olur. Artıq badımcanlarımızı da öncədən doğramışdıq, duzlu suya qoymuşduq, acılığını çıxartmışdıq və sıra gəldi çatdı yağımızın isinməsinə və badımcanları bu yağda qızartmağa. Yağımız da isindi, badımcanları yağı göndərməyin tam vaxtıdır. Süzməyimizə rağmen, baxın, görürsünüz, badımcanlar hələ də canında o saxladığı suyu bir balaca yağa bıraxdı, amma dərhal bıraxdığımız üçün çox da sıçrama olmadı. Bunlar da burada yavaş-yavaş qızarsın, hər bir tərəfdən istədiyimiz hala gəlsin, çatsın. Qabımızı da alaq badımcanların yanına və sıra gəldi çatdı. 2 ədəd pomidor tam olaraq yetərli olacaq, salxımdan dərdiyimiz pomidorları yanımıza qoyaq. Bir 3 dənə, 4 dənə də istəsəz acı, istəsəz də şirin. Bu cür uzun biberdən istifadə edə bilərsiniz. Pomidorları bu şəkildə doğrayırıq, ortasını alaraq. Hər bir pomidor 6 yerə bölmək şərti ilə bu cür dilimlərə ayırırıq. Pomidorlarımız da hazırdır. Biberleri de bu şekilde doğrayarak 3 adet bence kifayet edecek. Eyni boyda çalıştım doğrayayım biberleri de. Artık badımcanlar da tam da istediğim kimi oldu. Görürsüz rengi değişti. Ve badımcanları da göndəririk. Bu cür hazırladığımız önceden diğer ərzaqların ve etin üzerine ədviyyatını önceden vurduğun duzunu, istiyotunu ve bu cür pomidorlarımızı da düzürük. Gördüğünüz gibi pomidoru hiç kızartmadım çünkü qeyd etdiyim kimi önemli olan bütün ərzaqların diri qalmasıdır bu yemekdə. Bu xüsusən də önemlidir. Ve biberleri de eyni qaydada bu şekilde düzürsüz. Bir bağlıca duz istiyor üzerine gəzdirik pomidorun ve biberin. Ve bu güzelliği göndəririk. Təxminən bir 15 dəqiqəlik sobaya. Ta bizim diğer yemeklerimiz hazır olana kadar. Təxminən bir
15 dakikalık. Ta ki pomidorlarının, biberler hazır olana kadar, biz de buna kadar bulgur aşımızı hazırlayaq. Biber, soğan, sarımsak elbette ki bulgur pilavı için yeterli olacak. Bilirsiniz ki, tərnaneden hazırlayacak bulgur aşımızı. Onun için istedim biraz yaşlı rengi olsun, çok da kırmızılık katmayacağım aşının içine. İlk önce soğanları doğrayaq. Ama soğanları doğramadan önce elbette ki kazanımızın altını açaq. Böyle bir orta boy tava kazan diyebilirsiniz. Götürdüm, bir balaca bol zeytinyağı əlavə elədim. Zeytinyağımız burada isnənə qədər biz də əlbəttə ki ərzaqlarımızı doğrayaq. Sizi bilmirəm, ümumiyyətlə bizim anlayışımızda, bizim mədəniyyətimizdə bulqur əslində nə deməkdir? Pirlovka deyirlər bizdə. Yəni bulqurun çeşid-çeşid növləri var. Yəni bulqur da pirlovanın bir növüdür əslində baxdığınızda. Və bizim mədəniyyətimizdə çox da əslində yayğın bir şey deyil. Əlbəttə ki pirlovun ən belə deyim də iri növünü istifadə edirdi, amma bulqur xüsusən də Türkiyə ilə yolumuz açıldıqdan sonra, yəni get-gəl açıldıqdan sonra bizim mətbəxə də girdi və biz də çox-çox istifadə edirik indi hal-hazırda yeməklərdə və mənim də çox sevdiyim yeməklərdən, yəni aşlardan biridir bulqur aşı. Xüsusən də fərqli-fərqli çeşiddə hazırladığınız zaman yəni çox ləzzətli olur və çox da bilirsiniz ki, faydalıdır. Soğanları bu şəkildə istifadə edirik və hər bir lokantada, belə deyim də, Türkiyədə restoranlar, bilirsiniz ki, kafalar lokanta adlandırılır. Hər bir lokantada, yəni bulqur aşı kebabların yanında görə bilərsiniz, fərqli-fərqli yeməklərin yanında, dolğuların yanında görə bilərsiniz. Məsələn, fərqli-fərqli dolğular eləyirlər, dolmalar eləyirlər bulqurdan. Və onun üçün Türkiyədə, ümumiyyətlə Anadolu bölgəsindən gəldiyi üçün bulqur, bulqurun çox xüsusi önəmi var. Və əlbəttə ki, tarixi gedir. Çox-çox qədimə yaslanır bulqurun, xüsusən də Türkiyə coğrafiyasında. Soğanlarımızı da bu şəkildə doğradıq. Xırda-xırda, qeyd etdiyim kimi çox da qırmızı etməyəcəm bugün plovumuzu. Meyane plovu hazırlamışdıq, bilirsiniz ki, daha öncə verilişlərdə. Və onu biraz pomidorlu biberli eləmişdik, salçalı eləmişdik, yəni tomat əzməli eləmişdik. Bu isə biraz fərqli olacaq. Nanə xüsusi bir ləzzət qatacaq bizim aşımıza. Və sıra gəldi, çatdı bu gözəlliyi tavaya göndərməyə ki, burada yavaş-yavaş soğanlarımız tərləsin, qızarsın, ta ki biz biberləri, nanəni doğrayana qədər. Bu arada öncədən bulquru ıslatmışdım. Təxminən 3 stəkan bulqur ıslatmışdım. Ümumiyyətlə, ölçüyə görə mən gözə yarı edirəm nə qədər ıslatmağıma bağlıdır bulquru. Ölçüyə görə 1 stəkan bulqura 1 stəkan yarım su gelir. Yəni bu doğru bir ölçüdə, əgər qızardacaqsınızsa bulquru, öncədən ıslatmayacaqsınızsa standart ölçü budur. Amma təbii ki də hər bir şey zövq məsələsidir. Bəzi insanlar biraz çox bişməsini sevir, bəzi insanlar biraz az bişməsini sevir. Bu tam olaraq zövq məsələsidir. Mən bir balaca, belə deyim də, lapa tərzində sevdiyim üçün, yəni təbii duruma görə dəyişir, amma bu cür xüsusi yeməklərin yanında, yəni bugün hazırladığım məsələn çiftlik kebabının yanında bir balaca lapa tərzində xoşlayıram. Biraz çox pişsin bulqur. Onun üçün ya, suyunu biraz çox vuracağım və öncədən də bulqurumu ıslatdım. Artıq soğanlarımız da orada yavaş-yavaş qovrulur. Biberlərimizi də doğrayaq. Əslində bütün yeməklər demək olar ki hazırdır. Bulqur plovumuzu da hazırladıqdan sonra rahat-rahat süfrəmizi artıq düzə bilərik. Əziz dostlar və nəhayət gəldik bugünkü belişimizin sonuna və təbii ki önündə düzülən ləzzətli görsənən yeməklərin dadımına və ilk öncə bismillah deyib başlayıram tərəvəz taratorundan. Görün necə gözəl görsənir. Ən sonda bir balaca qatıq vurdum, süzmə qatıq vurdum üzərinə və bir balaca da pul biber. Əgər ki siz acılı sevirsinizsə, əlbəttə ki biraz acılı qata bilərsiniz mənim kimi. Görək nətər oldu. Qeyd etdiyim kimi, tarator ümumiyyətlə ən çox sevdiyim yeməklərdən biridir. Yəni, qəlyanaltı deyə bilərsiniz, soyuq məzə deyə bilərsiniz.
Mükemmel. Portakalın o tadı da gelir. Brusiski suyunu vurdum. Bak susen de hem teze sarımsağın hem de ki pişmiş sarımsağın tadı buna bambaşka bir lezzet kattı. Ya çok güzel oldu dostlar. Siz de evinizde hazırlayın. Bilirsiniz ki ne kadar sarımsak faydalıdır ve ne kadar da lezzetli bir yemekti. Ve terevizler böyle diri kalı bir balacı. Qeyd etdiyim kimi, xüsusən də mənim də istədiyim buydu ki, tərəvəzlər diri qalsın və bu cür dişə gəlsin biraz, hələ də xırtıldısı bir balaca tərəvəzlərin qalıb. Əlbəttə ki, bu gözəl taratordan sonra çiftlik kebabı, ən son bunu bir balaca sobada tutdum ki, üstdəki pomidorlar gördüyünüz kimi qızarana qədər, biberlər tam qızarana qədər və öz xüsusiyyətini qoruyub saxlayıb. Xüsusən də görürsünüz nə qədər ləzzətli görsənir və əlbəttə ki, yanında bu cür bir bulqur plovu hazırladım. Qeyd etdiyim kimi, nanəli bir bulqur plovu oldu və çox da ləzzətli oldu. Baxaq görək necədir. Hazırladığım yeməyə tam yaraşan bir qarnir oldu. Tərəvəzlər görürsünüz necə diri qalıb. Yani heç birisi əzilməyib. İstədiyim də elə buydu. Dostlar, çox ləzzətlidir. Nanənin xüsusi, tər nanənin xüsusi dadı və yeməyin həm acılığı, həm ətin dadı, həm tərəvəzlərin dadı müthiş bir şey oldu. Əlbəttə ki, bu yeməyi daha ləzzətli eləmək üçün yanında mütləq Coca-Cola olmalıdır. Doğmalarımızın ətrafında keçirdiyimiz hər an həyatımıza yepyeni duyğular gətirir. Ailə üzvlərinin süfrə arxasına toplayan dəyişilməz dadı isə illərdir Coca-Coladır. Coca-Cola məhsul çeşidləri hər zövqü oxşayaraq kiçikdən böyüyədək hər kəsin sevimlisinə çevrilir. Hər zaman süfrələrimizin qonağı olub, hər kəsin ürəyinə yol tapan bu məşhur dadla siz də özünüzü və yaxınlarınızı sevindirin. Süfrələrinizi Coca-Cola ilə bəzəyin. Çünki əsl möcüzələr Coca-Cola ilə başlayır. Sıra gəldi, çatdı keşkülə. Osmanlı saray mətbəxinin əvəz olunmaz şirinyatına, ən sonu üzərinə fıstıq, yəni püstə və Hindistan cevizi gəzdirdim gördüyünüz kimi. Yəni çox ləzzətli şirinyatdır. Gördüyünüz kimi hazırlanması asan, biraz rəng də qatdıq. Yəni görün, tam da puding qatılığını aldı bir balaca soyuducu da gözlədiyi üçün. Görürsünüz necə gözəl görsənir. Xüsusən də lazım olan ərzaqlar çox məhdudiyyətlidir və büdcəyə uyğundur. Siz də evinizdə rahat-rahat hazırlaya bilərsiniz. Bu reseptləri yenə də sizlər üçün sevgimi qataraq bugün mən Ramin Şef hazırladım. Ənənəvi olaraq bu və öncəki verilişləri və reseptləri qaçıranlar YouTube kanalından təkrarını izləyə bilərsiniz. Videolar ilk siz görüb dəyərləndirmək və videolardan xəbərdar olmaq istəyirsinizsə, kanalıma abunə olmağı da unutmayın. Yeməklərin dəqiq reseptlərini Instagram, YouTube və Facebook səhifələrimdə veriliş bitimində hər daim paylaşıram. Hər birinizə içdən təşəkkür bildirirəm, gələn həftəyə dək sağollaşıram. Uca Allah sizləri qorusun, ruhunuzu, bərəkətiniz bol olsun. Verilişin baş sponsoru Alman brendi Bosch. Verilişin sponsoru Coca-Cola.